Günaydın sevgili aziz tamaşaçılar, değerli izleyicilerimiz. Bir daha her birinizi Kisail İnternet Televiziyasının efirinden salamlayıram. Her zaman olduğu kimi efirde siyasi baxış verişini izlersiniz, aziz tamaşaçılar. Azərbaycan 44 gün ərzində əldə etdiyi zəfəri dost da gördü, düşmən də gördü. Lakin çox təəssüflər olsun ki, bugün özünü dost kimi göstərən düşmən dövlətində mövqeyini gördük. Əgər son zamanlar baş verən proseslərə nəzər yetirsək, bunlardan birinin, bəlkə də birincisinin din qardaşı adlandırılır. İran İslam Respublikasının mövqeyidir. Bəs bugün Azərbaycanın işğal altında olan torpaqlarını azad etməsi cənub qonşumuzu niyə bu qədər narahat edir? Bu kimi mövzu ətrafında müzakirələrimizə aparacaq və digər mövzular ətrafında da həm söhbət alacaq. Qonağımız isə Milli Məclisin deputatı Müşfiq Məmməddidir. Müşfiq Məmməd, xoş gəlmişsiniz, xoş gördük sizi studiyamızda. Müşfiq Məmməd, mən istərdim ilk olaraq sözü və əməli üst-üstə düşən liderin uğurlu siyasətindən söhbət açaq. Bu günlərim siz cənab prezident İlham Əliyevin dünyaya nümayiş etdirdiyi bu uğurlu siyasəti necə qiymətləndirirsiniz? Biz cənab prezidentin ilk seçildiyi müddətdən indiyə qədər dediyi fikirlərin və sözlərin, xalqa verdiyi sözlərin xronoloji ardıcıllıqla təqib etsək, biz nəyin şahid olacağıq? Bütün verilmiş sözlərin tutulmasının və hətta bəziləri üçün fantastik gələ biləcək o zamanlar üçün fikirlərin belə artıq reallığa çevrilməsindən biz şahid oluruq. Bu, cənab prezidentin verdiyi sözə sadiq bir insan və bütün siyasi fikirləri, irəli sürdüyü bütün siyasi fikirləri həyata keçirən bir şəxsiyyət, bir dövlət başçısı olduğunun bir sübutudur. Xatirinizdədirsə, mən bu sözlər mənim hər zaman xatirimdədir. Cənab prezident ilk seçildiyi zaman dediyi bir söz var idi. Azərbaycan xalqı görəcək ki, mən hər bir Azərbaycanlının prezidenti olacağım. Və bu fikirlərə mən deyərdim ki, hər gün biz o fikirlərin həyata keçməsindən şahid oluruq. Cənab prezident bütün etnik mənsubiyyətindən, siyasi baxışından, tutduğu mövqeyindən asılı olmayaraq, həqiqətən də hər bir Azərbaycanlının prezidenti olduğunu bir daha sübut etdi. Və hər bir Azərbaycanlı deyərkən, dünyada yaşayan Azərbaycanlılarının hər birinin prezident olduğunu sübut etdi. Biz təkcə öz Azərbaycanlımızla bunu çərçivələməməliyik. Və cənab prezident ən şəhidlərimizin anma günündə və vətən müharibəsinin qalibiyyətlə yekunlaşdığı bu günlərdə biz bu hansı ki il dönümləri qeyd edirik. O zaman bir şəhidin, qəhrəman bir şəhidimizin, istər cənab prezidentin, istər birinci vitse-prezident xanım Mehriban Əliyevanın başının üzərində onun şəklini tutması, bu bir daha xalq, dövlət, millət, rəhbər vəhdətinin bir nümunəsidir. Biz amma dünyadakı gedən siyasi proseslərə diqqət yetirsək, Azərbaycan bütün verdiyi sözlərə və öz üzərinə götürdüyü bütün öhdəliklərə sadiq olan bir dövlət obrazını sübut etmişdir. Bunu bütün ictimaiyyət tərəfindən də, bütün dünya ictimaiyyəti tərəfindən, tərəqqibərvər dünya ictimaiyyəti tərəfində də qəbul olduğunun bir şahidiyik. İstər iqtisadi müqavilələr olsun, istər hərbi müqavilələr olsun, istər dinç yanaşı yaşama prinsipləri, istər BMT-nin bəyan etdiyi bütün beynəlxalq hüquq prinsiplərini Azərbaycanın necə rayət etdiyinin və hər birini hərfiyyən həyata keçirdiyinin bir şahidi olur. Biz qonşularımızla onların ərazi bütövlüyünün və qonşularımızın seçdiyi yola hörmətlə yanaşmanı hər zaman bəyan etmişik. İstər dini baxımdan hansı yol olursa olsun, istər dövlətçilik baxımından hansı yolu seçirlərsə o dövlətin xalqları, biz ona hörmətlə yanaşırıq. Cənab prezident davamlı şəkildə bunu bəyan edir. Biz bunu şahid oluruq. Ətrafımızda digər ölkələr tərəfindən müxtəlif cür qiymətləndirilən siyasi və dövlətçilik strukturu fərqli olan dövlətlərə biz xoş münasibət göstərik və onlarla qarşılıqlı bir-birinin işlərinə qarışmama prinsiplərini əlimizdə rəhbər tutaraq və davamlı şəkildə bu işə, bu dediyimiz bəyanlara sadiq olduğumuzu bir daha nümayiş etdiririk. Ölkə daxilində bəyan olunmuş bütün fikirlər, istər insan azadlığı, istər sosial-iqtisadi inkişaf, istərsə də Azərbaycanın
dünyaya açılan bir dövlət olması baxımından bəyan edilmiş bütün fikirlərə rayət olunmasının bir şahidi oluruq. Digər bizim əməkdaşlıq etdiyimiz strateji tərəfdaşlarımızın qarşısında götürdüyümüz öhdəçiliklərin hər birinin həyata keçirilməsinə şahid oluruq. O öhdəçiliklərə sadiq olduğumuzu nümayiş etdirik. Və Cənab Prezidentin tələb etdiyi nədir? Bu çox bir sadə bir tələbdir. Bizim sizinlə rəftar etdiyimiz kimi biz sizə hansı hörmətlə yanaşırıq, həmin hörmətlə də özümüzə qarşı tələb edirik. Bu qarşı cəbhədə olan düşmən dövlətə belə biz onunla əslində Azərbaycanın bir böyük bir ona qarşı bir iddiası, ona qarşı bir münaqişəsi heç bir zaman olmamışdır. Əksinə Azərbaycan Ermənistan tərəfindən daim müxtəlif müəyyən deməli münaqişələrə cəlb olunmuşdur. Davamlı şəkildə Ermənistanın işğalçı siyasəti ilə Azərbaycan xalqı, Azərbaycan dövləti qarşı-qarşıya qalmışdır. Hətta müharibənin qızğın vaxtında Cənab Prezident bəyan edirdi. Konkret qrafik verilsin, bizim torpaqlarımızdan işğalçı ordu çıxsın, biz hərbi əməliyyatları dayandıracağıq. Və həqiqətən də həmin öhdəçilik öz üzərinə götürdükdən sonra Ermənistan rəhbəri Cənab Prezident dediyi kimi də bu proseslərin həyata keçirdi və həyata keçirilməsini bütün dünyaya bəyan etdiyi kimi də həyata keçirdi. Və biz qonşuluğumuzdakı ölkələrlə mehriban qonşuluq əlaqələrini davam etdirməyə həm öhdəçilik götürmüşük, həm də onların da rəayət etməsini tələb etdiyimiz kimi, ancaq biz çox təəssüf ki, bəzən çox böyük haqsızlıqlarla qarşı-qarşıya. Ölkə başçısı da çıxışında bildirdi ki, biz ehtiramla yanaşırıq qonşuluq münasibətlərinə hər zaman, lakin əks halda biz əsassız ittihamları cavabsız qoymayacaq. Biz dini adətənələrimizə də sədaqətliyik, qonşuluq əlaqələrimizə də sədaqətliyik, xalqların dinç yanaşı yaşama prinsiplərinin də davamlı şəkildə tərəfdarıyıq. Ancaq bizim ərazimizə qarşı iddia olunduqda, bizim baxmayaraq ki, bəyan edilmiş o dini dəyərlərə hörmətsizlik olunduqda və bu hörmətsizlik bizim ummadığımız dövlətlərdən gəldikdə, bu həm də bizim qəlbimizə toxunur. Bu bizi narahat edir. Çünki Azərbaycan həm İslam ölkələrinin hər birinin o pozulmuş hüquqlarının bərpası üçün istər qoşulmama hərəkatında olan üzv ölkələrin platformasında, istər Dünya Birliyinin digər platformalarda hər zaman öz haqq səsini ucaldır. Biz Fələstinə olan münasibətimiz, Əfqanistandakı olan qardaşlarımıza münasibətimizi hər zaman ortaya qoymuşuq. Baxmayaraq ki, onların bəziləri o münasibətləri ortaya qoymaq bəzən heç bizim maraqlarımıza uyğun gəlməyə də bilər. Ancaq biz o götürdüyümüz öhdəliklərin hər birinə rəayət edirik, hər birinə sədaqətlə yanaşırıq. Cənab Prezident bəyan etdiyi bütün bu prinsiplərə hər zaman dürüst yanaşmış bir siyasətçi obrazı yaratmışdır. Və bu obrazda hər zaman atılan addımlarla bir daha öz təsdiqini tapır. Ancaq təəssüf ki, təbii ki, rəsmi şəxslərdən, qonşuluğumuzdakı İranın rəsmi şəxsləri tərəfindən bu fikirlər irəli sürüldükdə artıq ona da müəyyən siyasi cavablar verilməlidir və necə ki, Cənab Prezident tərəfindən də bu cavablar verilmişdir. Amma bütün bunlara baxmayaraq, Azərbaycan hər zaman həm dediyimiz kimi qardaşlıq münasibətləri, həm bizim ortaq tariximiz, bizim əsrlər boyu əlaqələrimiz və o cümlədən də başqa faktorlar bizim heç kimlə münaqişəyə getmək fikrində olmadığımızı bir daha sübut edir. Ancaq təbii ki, ərazi bütövlüyümüzə, Azərbaycan xalqının qüruruna, Azərbaycan dövlətçiliyinin əsaslarının sarsıdılmasına yönəlmiş fikirlər, düşüncələr, əməllər olduqda isə artıq bunun da cavabı veriləcəkdir. Həm siyasi qüvvələr tərəfindən, həm də bütün xalqın mülkünü, bütün xalqın təhlükəsiz yaşamasının məsuliyyətini çiyinlərində bu ağır yükü qaldıran Cənab Prezident tərəfindən də sərt şəkildə bu fikirlər ifadə olunmuşdur və bütün siyasi qüvvələr də bu mesajların arxasındadır. Azərbaycan xalqı bu mesajların arxasındadır və öz ölkə rəhbərinin ətrafında və onun dəmir yumruğunun ətrafında sıx birləşmişdir. Müşik müəllim, siz də diqqətə çatdırdınız ki, həqiqətən də bugün cənub qonşumuz, belə deyək ki, Qarabağda separatçı rejimin törtöküntülərinə kömək edir. Digər bir tərəfdən Azərbaycan ərazi bütövlüyünü tanıdığını bildirir. Sizcə, ümumiyyətlə, nəyə görə İran bugün vəziyyəti belə gərginləşdirməyə çalışır? Əgər sualı başqa cür qoysaq, nəyə görə bugün Azərbaycan
İranın qələbə qazanması, torpaqlarını azad etməsi İrana sərf eləmir? Burada bir neçə faktorlar mən düşünürəm ki, vardır. Bu faktorlardan biri də, ən mühümü də ondan ibarətdir ki, ümumiyyətlə, Azərbaycan bu şərq-qərb dəhlizində çox aparıcı bir mövqeyə malikdir. Bu aparıcı mövqeyə malik olduğuna görə də şərq-qərb dəhlizi boyunca gedən bu proseslər dediyimiz bəzi qüvvələri, o cümlədən də ümumiyyətlə, cənub qonşumuzdakı biz bütün siyasi qüvvələri eyni yekcins hesab edə bilmərik. Orada müxtəlif şovinist millətçilik fikirlərini din pərdəsi altında qabardaraq öz fikirlərini həyata keçirmək istəyən qüvvələr vardır. Bir qədər qlobal mənada bilirsiniz ki, müəyyən məzhəbçi fikirləri irəli sürən qüvvələr vardır. Bütün bunlar da həm bu yaranmış vəziyyətdə Azərbaycanın güclənməsinin bir növ əleyhinə çıxış edirlər və bu güclənmənin onlara hansısa bir rəqabət yaratma ehtimalını düşünərək atırlar. Və ümumiyyətlə, Azərbaycanın güclənməsinin biz son 200 illik tarixə diqqət yetirdikdə, Azərbaycan daim zəiflədilməyə, parçalanmağa, müxtəlif firqələrə bölündürülməsi istiqamətində addımların həm cənubdan, həm də şimaldan bəzən bu addımların atılmasının bir şahidi olur. Ümumiyyətlə, Azərbaycanın yerləşdiyi geopolitik məkan çox burulğanlı, çox təhlükəli bir geopolitik məkandır. Burada davamlı şəkildə əsrlər boyu davamlı şəkildə müxtəlif fikirlərin, müxtəlif axınların daim çarpışdığı, daim mübarizə apardığı bir məkan olmuşdur. Və o cümlədən də Azərbaycan birincidir. Və bu incini hər kəs İstər siyasi baxımdan, istər iqtisadi baxımdan əldə etməyə çalışır. Orada nüfus sahibi olmaq istəyir, orada söz sahibi olmaq istəyir. Ancaq bunlar bir şeyi dərk etməlidirlər ki, bu bölgədə, bu ölkədə bir söz sahibi vardır. O söz sahibi Azərbaycan xalqıdır. Və Azərbaycan xalqının rəhbəri Azərbaycan xalqının fikirlərini ifadə edir, Azərbaycan xalqının düşüncələrini ifadə edir. Biz müstəqilliyimizi çox böyük qurbanlar hesabına, çox böyük çətinliklər hesabına, dövlətçiliyimizi, xatirinizdədirsə, Ulu Öndərin atdığı o titanik addımlar hesabına biz dövlətçiliyimizi qoruyub saxlamışıq və müstəqil dövlətimizi bərpa etmişik. O, bu müstəqillikdən də, bu düşüncələrdən də ki, heç kimsə vaz keçən deyil və Cənab Prezidentin Suqovşanda verdiyi açıqlamalar bütün dünyaya bir daha onun sübutudur ki, Azərbaycan bundan sonra məğrur xalq, müstəqil dövlət və qürurlu bir insanların yaşadığı bir məmləkət kimi daim yaşayacaqdır və bu müstəqilliyi nə bir kimsə ilə bölüşməyə, nə onu kiminsə ipotekinə verməyə və yaxud da o müstəqilliyin hansısa məhdudlaşdırılmasına heç bir zaman yol verməyəcəkdir, necə ki, Cənab Prezidentin atdığı adımlar sayəsində yol vermir. Aydın Ürmüşik müəllim, əslində maraqlı tərəf ondandır ki, yəni biz hər zaman İranın Ermənistan pərəst olduğunu nümayiş etdirdiyini, əslində şahid olmuşuq 1992-ci ildə Şuşanın da elə işğal olunmasında İranın payının olması xatırlatmaq faydalı olardı. Eyni zamanda bu günləri bilirsiniz ki, müharibə dövründə biz belə deyək ki, müsəlman dövlətlərinin dəstək olduğunu gördük. Amma İran elə bir dəstəyini görmədi. Sizcə İran elə düşünürdümü ki, Azərbaycan bu müharibədə qalib olmayacaq və ona görə də sakit idi. Amma bugün artıq Azərbaycan regionda yeni reallıq yaradıb və qalib bir ölkədir və artıq vəziyyəti gərginləşdirməyə çalışır. Bəncə, Azərbaycanın qalibiyyətinin qarşısını almaqdan ötürü bütün mümkün olan pərdə arxası, pərdə önü, gizli, örtülü, bütün addımlar atıldı. Sadəcə, ölkə rəhbərliyinin və xalqın o vahid milli ideya ətrafında sıx birləşməsi həb bu prosesi istəməyən qüvvələrə də imkan vermədi. Yəni, kimsə gözləmirdi, biz bu qələbəni qazandıq fikrinə mən uzaqam. Çünki kəşfiyyat xidməti davamlı şəkildə müxtəlif yumşaq və digər siyasi gücdən istifadə edərək Azərbaycanın potensialına bələd idi hər kəs. Amma sadəcə olaraq müxtəlif mümkün ola biləcək vasitələrlə. Bugün, denən daha doğrusu, Cəbrayılda olunan səfər zamanı Cənab Prezidentin açıqlamaları vardı. Bu açıqlamalarda qeyd edir ki, beynəlxalq güclər
gücdən istifadə etməmə istiqamətində davamlı şəkildə Azərbaycanın hansısa bir imza atmasının atmasına meyl edirdilər və onun üçün təziklər göstərirdilər cənab prezidentə. Amma cənab prezident heç bir zaman bu anlaşmaların altına nə imza qoymamışdır, nə o fikirlərlə razılaşmamışdır. Bax, o addımların atılmasının özü, ona cəhd etməyin özü, burada hətta özünü demokratik sayan dövlətlərin də burada rolu vardır, dediyimiz kimi qonşuluğumuzda olan bəzi ölkələrin rolu vardır. Bütün bunlara baxmayaraq, Azərbaycan heç bir 30 il ərzində bütün bu təzyiqlərə dözdü siyasi rəhbərliyi olaraq və bu anlaşmaların heç birinə getmədi. Və sonuna yaxın, 2016-cı ildən sonra davamlı şəkildə gücdən istifadə etməmə yadınızdadır. Snayperlərin geri çəkilməsi istiqamətində fikirlərin bildirilməsi əslində Azərbaycanın artan gücünün nə zamansa bu qələbə ilə yekunlaşacağının bir sübutuydu. Bunu qonşuluğumuzdakı olan o min illik dövlət təcrübəsinə malik olan dövlətlər bilməmiş deyildi. Sadəcə olaraq mane ola bilmədilər. Mən sualı niyə sizə ünvanladım? Çünki son 30 ildə bir dəfə də olsun Ermənistan, İran heç bir hərbi təlimlər keçirməmişdi. Və bugün artıq İran başlayıb hərbi təlimlər keçirməyə. Və bunun bu sizcə bu hərbi təlimlərin keçirilməsi nəyə hesablanıbdır? Hərbi təlimlərin keçirilməsi bir növ həm güc nümayişidir. Hərbi təlimlərin keçirilməsi bir növ Azərbaycan xalqının ölkə rəhbərliyinin yəni özləri fikirləşdiyi səviyyədə iradəsinə müəyyən qədər təzyiq etmək cəhdidir. Ermənistanı və onun arxasında duran güclərə bir növ ruh yüksəkliyi aşılamaq kimi addımlardan hesab oluna bilər. Ancaq dediyimiz kimi, mən düşünürəm ki, son nəticədə bizim əsirlik əlaqələrimiz, Azərbaycan xalqının ətrafındakı yaşayan bütün insanlara, hətta öz daxilində olan insanlarla, bütün etnik qruplarla bu cür əminamanlıq içində yaşaması və ümumiyyətlə Azərbaycan xalqının qəlbindəki o sülhpərvərlik fikirləri, sülhpərvərlik düşüncələri bu hər zaman mənfi niyyətlərə qalib gəlmişdir. Və biz öz qonşularımızla heç bir qarşı durmanın, onlarla hansısa bir çəkişmənin heç bir zaman tərəfdarı olmamışıq. Ancaq dediyimiz kimi, qürurumuz kimlər tərəfindənsə, nə zamansa fikirləşirlər ki, hansısa hərbi güclə, müxtəlif hərbi texnikaların nümayiş etdirilməsi ilə Azərbaycan xalqı qarşısına qoyduğu strateji məqsəddən geri dönəcəkdir. Bu tamamilə yanlışdır və ölkə rəhbərliyində qətiyyətli mövqeyi bir daha onu sübut edir ki, bütün bu fikirlər mənasızdır və son zaman verilən bəzi açıqlamalar isə ümid yaradır ki, hər kəsdə o Osmanlı türkçəsində deyilmişkən aqlı səlim qalib gələcəkdir və biz öz qonşularımızla mehriban dost əlaqələrimizi hər zaman olduğu kimi də saxlayacağıq və bizim bölgənin ümumiyyətlə tələbatı ondan ibarətdir ki, biz bütün qonşularımızla dinc yanaşı yaşamalıyıq. Hətta Azərbaycan müharibədə baxmayaraq ki, 30 il ərzində bu qədər əzab-əziyyətlər çəkilmişdir. Bizə həqiqətən həm iqtisadi, həm mənəvi zərbələr dəyməsinə baxmayaraq, biz qalib gəldikdən sonra əsl qürurlu millətə xas olan, o qürurlu millətin rəhbərinə xas olan rəhbərimiz öz fikirlərini bildirdi ki, biz hər zaman uzadılmış əli heç bir zaman geri çevirmirik. Yetər ki, o fikirlər, o düşüncələr səmimi olsun. Bax, davamlı şəkildə cənab prezident qeyd edir. Mina xəritələri səmimi şəkildə paylaşılmalıdır. Ərazi bütövlüyümüzə səmimi şəkildə bir-birimizin ərazi bütövlüyünü tanımalıyıq. Bir fikir, bugün bir fikir, sabah bir fikir, gün ortadan sonra başqa bir fikir yürüdən insanlarla bizim işimiz olmaz. Sonradan sərhədlərin demarkasiyası. Bax, həmin biz o müqavilədə deməli, üç ölkə başçısının iştirakı ilə imzalanmış və vətən müharibəsinin dayanmasına səbəb olmuş. Bax, o kapitulyasiya aktını imzalanmış. Ermənistan indi öz götürdüyü ötəlikləri həyata keçirməlidir. Zəngəzur, bura Zəngəzur koridorunun açılması daxildir, hərbi qüvvələrin çıxarılması daxildir, sərhədlərin delimitasiyası, demarkasiyası daxildir. Biz başqa, yəni Azərbaycan dövləti başqa bir şey tələb etmir ki, imzanızın
olduğu sənədlərdəki müddəalara riayət etməlisiniz. Bu açıq. Çünki Azərbaycan bunun hər bir nöqtəsinə, virgülünə riayət edir. Və ondan da kənara siz diqqət edin, Azərbaycan heç bir zaman müxtəlif zigzagvari fikirlər söyləmir. Bu fikirlər konkretdir. Biz dediyimiz qonşularımızla da heç bir zaman onlara qarşı nə bir fikir bildirməmişik, onların mənafeyinə toxunacaq hansısa bir addımı atmamışıq. Ancaq o cür hətta siyasi rəhbərlikdə təmsil olunmuş insanların Azərbaycana qarşı bu cür fikirlər səsləndirdikdən sonra təbii ki, onun da cavabı verilməli idi və verildi. Bəli, eyni zamanda ölkə başçı çıxışlarında, yəni bu kimi məsələlərdə də yenə humanizm nümayiş etdirir, amma hər şeyin bir səbri olduğunu da diqqətə çatdırır ki, biz səbir kasamız dolması, yenə dəmir yumruq öz yerində olacaqdır. Təşəkkür edirik Müşfiq müəllim, ətraflı müzakirələrə görə bir daha sizə minnətdarlığımızı bildiririk. Çox sağ olun. Belə, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bugün də daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, bugünkü qonağımız Milli Məclisin deputatı Müşfiq Məmmədli idi. Sağ olun, gələn görüşlərə də gələn əsas özünüzdən müğayət olun.